Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Bugün Mərdəkanda, Mərdəkanın ən gözəl ərazilərindən birində, Makaronlu fabrikin küçəsinə yaxın, Bravo marketə yaxın, Qala yoluna yaxın, Al marketə yaxın bir ərazidə, 9 sotun içərisində inşa edilmiş 2 mərtəbəli monolit betonla 360 kvadrat ümumi sahəsi, 285 kvadrat yaşayış sahəsi olan bir villanın təqdimatına gəlmişik. Hava küləkdi, həyətdə çox danışmayacağım. Həyətə piyada keçidindən keçən kimi sol tərəfdə üstü bağlı, yanları açıq, avtomatik darvazası olan 2 maşınlıq qaraj. Dəyərli izləyicilərimiz, həyətimizin sağ tərəfində həyət üçün nəzərdə tutulmuş təmirli sanitar qovşağı, bu tiklinin ayrıca kombi otağı və buradan birbaşa söhbətgaha giriş. Bir də həyətimizin burada, söhbətgahımızın arxasında su hövzəsi, 6 dolab mərkəzində düz giriş qapıya baxan gözəl bir mangalini, kababxana. Burada da dolab var, kababxananın yanından da bir dənə balaca pəncərə qoyublar, hansı ki söhbətgaha yemək verib ötürmək üçün. Amma bizim burada söhbətgahımız var, gözəl bir söhbətgahımız var, hansı ki döşəməsi isti döşəmələ təmir olunub, daxilində mətbəx mebeli yığılıb. Bu da bizim söhbətgahımız. TV stand, bütün xəttlər hamı çəkilib, bütöv olaraq həyətimizdə də kamera sistemləri, işıqlandırması hamısı çəkilib, hal-hazırda işləyən vəziyyətdədir. Burada bizim gözəl bir hovuzumuz inşa olunub, hovuzun yan tərəfində dəvə boynu qoyulacaq, inşallah sifariş verilib, baş tərəfində buradan biraz dayaz uşaqlar üçün və lap balaca uşaqlar üçün, Allah saxlasın bütün balaları, uşaqlar üçün çimmək üçün burada da hovuz. Hovuzumuz çox gözəl, dizayna malikdir. Hovuzumuzun qarşısında gözəl bir adası var. Hansı ki, hovuzla bərabər yerin içərisində. Yaşıllıq zonası hər tərəfə fırlanmaq olur. Bütün evin hər tərəfi yaşıllıq şam ağaclarından əkilib becərilib. Onu da sizlərə bildirim ki, inşallah bu hasarın üstü bütöv olaraq yal üzlə bağlanacaq. Bir də ki, o evdə yaşayış yoxdur. Əziz və dəyərli izləyicilərimiz, ev haqqında bir də qiyməti sizlərə söyləyim. 9 sotun içərisində inşa olunub, sənəd kupçadır, 360 kvadrat ümumi yaşayış sahəsidir. Bugünkü gündə isə 690 min manat start olaraq, başlanğıc qiymət olaraq müştərilərimizə ev sahibi tərəfindən təklif olunur. İndi isə keçək evimizin daxilinə. Biz hal-hazırda mərkəzdən, ümumi qapıdan evimizin daxilinə keçdik. Evimizin daxilinə keçən kimi sağ tərəfdə dolab inşa olunub. Həm aynası var burada, həm də belə bir dolabdır. Üzü qapalı, bir də üzü şüşəli dolabımız var. Sol tərəfdə mətbəx otağımızdır. Mətbəx mebelimiz yığılıb, aksesuarlar qoyulmayıb, elektronika yoxdur. Evin bütöv olaraq pərdələri hamısı sifariş verilib, inşallah pərdə olacaq. Bütün pəncərələr hamısı sıyrılma pəncərələrlə təmir olunub, mətbəxin pəncərəsi həm sol tərəfə, həm də ön tərəfə yaşıllıq hissəsinə baxır. Birinci mərtəbədə mətbəx, qonaq otağı, ümumi sanuzel, bir dənə də yataq otağı yerləşir. Hal-hazırda biz sizlərə yataq otağını təqdim edirəm birinci mərtəbədə yerləşən. Yataq otağının arxasında çox geniş, böyük bir sanuzel, ümumi sanuzel. Pilləkənimizin altında dolab var. Bütöv olaraq sağ, sol hamısı dolabdır. Orada kombi otağı, kombi aparatı orada yerləşir. Bura isə bizim böyük, geniş, düz ön tərəfə hovuza baxan pəncərəsi və sol tərəfə yaşıllıq zonasına baxan qonaq otağımızdır. Geniş, böyük bir qonaq otağıdır. Spot işıqlarla təmir olunub, gizli işıqları var. Mərkəzdə 2 dənə möhtəşəm, qəşəng seçilmiş çılçıraqlar və burada TV stand. TV standin dalı belə niyə yığılıb? Bütün kamera sistemləri da hamısı bura çəkilib. Burada televizor olanda onun arxasında qalacaq, hər şey görünməyəcək. Bunun aşağısında da elektrik bir soba, kamin. İndi isə qalxaq,
İkinci mərtəbə. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Yataq otaqların hamısının özünün qardrobu və sanuzeli var. Buyurun, qalxaq ikinci mərtəbə. Biz hal-hazırda ikinci mərtəbəyə qalxırıq. Hündür tavana malik olan villamızdır. Həm birinci mərtəbəsi, həm də ikinci mərtəbəsi. Mərtəbəsi, yaşayış sahəsi hamısı hündür tavandır. Birinci mərtəbə ara kəsmə və evin tavanı bütöv olaraq monolit betonla inşa olunur. İkinci mərtəbə çox geniş, böyük bir dəhlizimiz. Dəhlizimizin baş tərəfində kiçik bir eyvan var, hansı ki həyətə baxır. Qalxan kimi pilləkəndən birinci yataq otağı, özünün həm sanuzeli var, həm də qardrob otağı. Keçək ikinci yataq otağı. Bura isə ikinci mərtəbədə yerləşən ikinci yataq otağı. Gözəl bir eyvanı var qarşısında. Küləkdir, açmaq istəmirəm. Görürüm, açacağım, açılır. Çox möhtəşəm, geniş, böyük bir eyvandır. Bir daha söyləyirəm, bura bağlanacaq jalüzlə. Həyətə baxır eyvan, yataq otağının eyvanıdır. Həm də daxilində, həm qardrob otağı, həm də sanuzel yerləşir. Bütün qapıların cəftələri hamısı maqnitlə təchiz olunub. Buyurun, üçüncü yataq otağımızda təqdim edin. Ümumi olaraq mərkəzdə yerləşən kiçik bir eyvan, bu da həyətə baxır. Bura isə üçüncü və evin ümumi olaraq daxilində yerləşən dördüncü yataq otağı. Eyni ilə həm qardrob otağı, həm də sanuzeli yerləşir. Əziz izləyicilərimiz, son olaraq sizlərə bir daha ev haqqında məlumat verim. Evimiz Mərdəkanda ən gözəl küçələrin birində yerləşir. 9 sotun içərisində inşa olunub. 2 mərtəbə monolit beton, ümumi tikillərin kvadrat metri 360 kvadrat metrdir. Yaşayış sahəmiz 385 kvadratdan ibarətdir. Bugünkü gündə isə 690 min manat start olaraq sizlərə ev sahibi tərəfindən təklif olunur. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.